Hə, niyə sındırırsan? Sənə üçün şey Bu gətirmişəm. nədir əlində? Fıs fısdır, bilmirəm bu nəyindir. Dəyərli izləyicilər, acdır, ona görə başı xarab olub. Bu? Səninsən Hər ha? vaxtınız xeyir olsun. Dəyərli izləyicilər, Abşeron rayonunun Məhəmmədi qəsəbəsində bu gözəl evimiz yerləşir. 2 sot torpaq sahəsində, məktəbə, bağçaya çox yaxın bir ərazidə. Neçə otaqdır Amil? 3 otaqdır. Demək olar 4 otağın kvadratıdır dəyərli izləyicilər. Paket kupça, ipotekaya gedər. Qiymət gözəl qiymətə çıxır. Torpaq da ki, sırf quru torpaqdır dəyərli izləyicilər. Evimizin betonu, kəməri hamısı varıdır. Qoşadaşla inşa olunub. Sənəd də paket kupçadır. Geniş evdir, səliqəli evdir dəyərli izləyicilər. Bu qiymətə, yəni belə bir ev yoxdur dəyərli izləyicilər. Qiyməti 78 min manatla satışa çıxır. Real alıcı olsa inşallah endirimi olunacaq. Evin dörd tərəfinə də keçmək olur, dəyərli izləyicilər. Hasar üstündə tikilən ev deyil. Əsası odur. Müştərilərimizin çoxu deyir ki, mən elə ev istəyirəm ki, evin dörd tərəfinə də keçə bilim. Yəni bu evin dörd tərəfinə də keçmək olur. Bir dənə tez içərini də çək. Zirzəmiyə giriş burdandır. Bağı, bağçası oradandır. Maşallah çox beləsi geniş bir şeydir. Girəndə elə bir saraya girirsən. Ya Allah. Bura evimizin dəhlizidir. Lüstrlarına kimi hamısı asılı. Gördüyünüz kimi. Xanımların ən çox sevdiyi mətbəxdir. Mətbəx də ki maşallah çox genişdir. Birinci yataq otağıdır, qonaq otağıdır. Üzr istəyirəm, yataq otağı dedim. İkinci yataq otağıdır. Üçüncü yataq otağıdır və hamam sanuzeri də, hamam sanuzerdə də yığılıb bütün aksesuarları. Əlavə sual üçün səhifədə nömrə qeyd olunub. Səhifədəki nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sənəd paket qısadır, qiymət də ki 78 min manatdır. Bəli, bəli. Başqa da sualı olan var? Heç nə, Allah kimə qismət eləsə xeyrin versin. İpotekaya istəyənlər buyursun bizdən əlaqə saxlasın. İpotekaya çoxdur evlərimiz, dəyərli izləyicilər.